Xocalı soyqırımının məsuliyyəti bütövlükdə Ermənistan tərəfinin üzərindədir. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva keçirdiyi mətbuat konfransında deyib. Bildirib ki, faciə nəticəsində Azərbaycan iqtisadiyyatına 170 milyon dollar həcmində ziyan vurulub. Qurum rəsmisi Xarici İşlər Nazirliyi və Baş Prokurorluğun Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar yaydığı bəyanatı da diqqətə çatdırıb. Bəyanatda qeyd edilir ki, erməni millətçiləri hələ SSRİ dövründə 1987-88-ci illərdən etibarən Azərbaycanın Dağlıq Qarabağ bölgəsində separatizm təşviqi və terrorizmin açıq dəstəklənməsi siyasətini yeritməyə başlayıblar. Müharibənin gedişinin ən faciəvi səhifəsi Xocalı şəhərinin işğalı ilə əlaqədar olub. Xocalı soyqırımı epizodu üzrə aparılan istintaq zamanı 7000-ə yaxın istintaq hərəkəti icra edilmiş, o cümlədən 1771 şahid və 2699 zərər çəkmiş şəxs qismində olmaqla 4470 nəfər dindirilmiş, beynəlxalq ictimaiyyət Ermənistanın Azərbaycana qarşı hərbi güc tətbiq etməsini və təcavüz zamanı beynəlxalq humanitar hüququ ciddi şəkildə pozmasını BMT Təhlükəsizlik Şurasının 1993-cü il 4 qətnamələri başda olmaqla çoxsaylı beynəlxalq təşkilatların qərar və qətnamələrində qəti şəkildə pisləmişdir. Hazırda 16 dövlətin milli qanunvericilik orqanı, həmçinin İslam Əməkdaşlıq Təşkilatı, Xocalı dinc əhalinin qırğınının ən kəskin şəkildə pislənilməsi və Xocalı faciəsinin soyqırımı və insanlıq əleyhinə cinayət aktı kimi tanınmasına dair çoxsaylı qətnamə və qərarlar qəbul edib.